Офис сайты мағазалар шәбәкәсе. Солитон мағазалар шәбәкәсінің баш спонсорлығы ілі «Қыз атасы» сериалы башлады. Dadı bu mahnın belə zümzüm edirəm, sözlərini bilmirəm. Na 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 na. Necə idi o? Köhnə mahnı. Na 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 köhnə mahnı da mən də bilirəm. Na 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 na. Ay nazik. Gecən xeyirə qalsın. Buy. Nə söz? Nə tez yatırsan ay dadı bir deyən görməz. Yatmaq da keçdi. Keçdi, keçdi, keçdi. Bu kitabı da oxuyursan bəhbər. Sonra da qoysan kənara. Heç demirsən ki, nə oxuyursan, içində nə var, nə yox. Cavan şairdir, şeirlər xoşuma gəlir. Eləmi? Təbi yaxşıdır. Ba, bəs deyirəm elə o şeirlərdən birində Naziyə dedi. Cavanlıqda o qədər şeir deyirdin, amma indi bir dənə, bir kəlmə kəsmirsən. Şeir de mənə. Şuşa gəl. Anas, mənim yaşımın elə vaxtıdır ki, mən də nəvəmə şiir deyirəm, sənə yox. Yox, bir şair, mənim vəsv elə. Buy! Getdi o vaxtla. Şair, nazını vəsv elə. Sənə nə olub, qodasın olurum bunu. Hə, yox. Sənin tayların, Vidadi, heç evlənməyib. Hə, yadında, ay Vidadi. Deyirəm ki, yadında 35 il əvvəl. İlk görüş təyin elədik harada, səncə. Ay, sağ ol, bulvarda, saatin yanında. Mən də gəldim, dedim, indi gələr, bu saat gələr. Hə, sən demə kənardan məni izləyirdin, bir də səni gördüm, o qədər güldüm, ay, bir daha dək deməli. Deməli, saçlarım Puşkin kimi, qıvrım qıvrım, onun bakimbartları kimi də belə düz bura, bığların da qalın, indiki kimi deyirdi, bığların da belə qalın idi bura kimi. Hələ bu harasıdır, mən dedim, oy, dedim, bu Puşkin kimdi öz-özümə. Sonra ki, Nupa qadının, o trapez şallarını gördüm. Bir köynəyim var idi, elə xoşuma gəlirdi. Ax, belə kremov, neylon idi, qaraqdikləri bura düşürdü. Üstündə də belə xırda-xırda belə quşlar idi, deyəsə belə şək. Yadında, renginin də belə. Yaxınlaşdım nənə, nə dedin orada, nə şeir oxudun? Birinci görüşdə döyüldü o. Sonra nə vaxtsa sənə bir bayat oxudu, bax onu, qaya onu dəb oxuyurdu, əzim baxdıyarım, baxdımın taxtıyarım. Hə, gün keçdi bunu, gəl mən oxuyadımıza sağlıq. Əzim baxdıyarım, baxdımın taxtıyarım, belə oy belə eləyirdik. Üzündə göz izi var, sənə kim baxdıyarım? Kim baxacaq, vidadə, baxdı, baxdı, sənə kim baxdıyarım? Aman acı! Nay, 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 nə? Birinci görüşə gələndə çox ciddi hazırlaşmışdım. Belə qədərini başdı, sözlər yığmışdım, tamısın sənə deyəcəm. Elə... Canlandım, ay, da. Əsə, əsə, yaxınlaşdım sənə. Əsməliydin, elə o vaxtdan salam, necəsiz? Sən başladın danışmağa. Ba. O danışmaq, bu danışmaq. Hələ də danışırsan. 35 ildə hələ mən danışmamışam. Susma, nasıl susmaz ki? Deyirəm ki, Avidadi, sən o danışmayanlardan qorxur. Sən o saman altından su yedirənlərdən... Zək gəldi. Getdi o vaxtlar. Çingizdir bana, gidin qarşılayım Çingizdir. Gülçün söhbət edəcək. 100%. Get, get, hələ ona bir yemək içmək də verin. Gecə növbəsindən gəlir. Yaxşı dada səndə. Qoymadın da yatın. Üzün gülsün. Gecə xeyrə qalsın, mən yatdım. Oldu yaxşı, oldu da, oldu yaxşı, git qarşım. Yaxşı. Alo.
Alo. Ev təşkilat xeyrəcən gələməz də. Vızı batır özüm yılın görmədiyim. Alo. Salam ay bacı. Hədə niyə ağlayırsan, nə olub? Az, yad günümü təbrik edirsən də ölünü dirini yığma da bura. Deyirəm, niyə ağlayırsan? Hədi ver də bir təşkilata görüm. Salam ay təşkilat. Sağ ol. Sağ ol. Oldu yaxşı. Ayrı sözün qulluğun yoxdur ki, mən yatım. Hə, sağ ol. Gez, niyə vaxtı? Ad günümü təbrik eləmək adı ilə mənə vızı vaxtır. İndi deyir ki, mən soyunmuşam, bəs yataqdayam, çıxa bilmirəm. Mənə bir 10 manatlıq kontur göndər. Hələ telefonu söndürəməyib, yatamla. Getdi atamızı təbrik etməyə. Sən dayan görək. Qızlar, qəşək, qəşək. Bax belə, güləriz. Sən ne? Qəşək sözlər deyərsən. Orta, mən pişirmiş çalışacaq. Nasıl qəbəl ki, mən də deyəm, mən aparım deyək. Yaxışırdın. Qalxırsız cıxar. Diyan! Diyan! Kök alıb, diyan. Diyan, adı hara soğulursan? Hara gedirsiniz? Hara gedirsiniz? Gedir, papuranı təbrik eləməyə. Adət, tortun ununu, pesokunu, yağını alan mən. Tortun üstünü bəziyən mən, ad günü mübarək yasan mən, vidadicimə, özümüzü şirin salan söz, pulu 12 manat, 20 köpük pul edib, atışın. Heyf, heyf Alik, heç səndən gözləməzdim. Bax, bu dişikdən gözlərdim bu cür xırda söhbətləri. Amma səndən gözləməzdim. Ayım dövdən ki, görsən. Yaratdın bura məsələ, sən burada durub, o kin ad günündə bizlə 20 qəpik söhbət edirsən. Səsimizi yalandan atmışsınız başımıza ki, eşitsinlər sizə, hə? Eybi yoxdur, tortun ərzaqları bir tərəfə. Tılapayı, itpayı olsun. Da, deyəm! Söz danışıram mən. Demədin, da o tərəfə olsun. Tortun pişməsi üçün ışıq vırıb, sayğac vırıb, vırıb. Qaz gedib, onun pulunu verin. Adama 4 manat 70 köpük pul düşür. Mən niyə görürsün yerimizə pul verməliyəm? Vaxtı vardan danışmıram, yapışdırmışsan qulağıma telefonu. Hara zəng edirsən? Hara zəng edəcəm? Moskvaya zəng vuram, İlqara. Biz 4 kürəkən deyilik. O da pul göndərsin də canı çıxsın. Fey, bu hərəkəti Alikdən gözləyərdim zəng eləsin Moskvaya. Amma sən heç yaraşdırmadım. Ümumiyyətlə ikinizə vabşa yaraşdırmadım ki, o kişi mənə heç nə eləməyib. Amma mən həmişə onun hörmətini sağlamışam. Sizə nələr eləyib, gözünün yağını yedizdirib, iki dənə düşük, burada qəpi söhbət edirsiniz. Yerə çaldım ikimizi də siz. Çıldıyam! Deyən dedim sənə, səsivə atmışsan başı var, pörtdüm pomidor kimi, yerin göyün ayıfını səndən çıxarama. İşidirsən, nə deyirəm sənə? Mən dedim, qutardı, getdi. Sən qəpi quruş söhbət aparırsan, deməli, hə? Əgər beləsənsə, onda əlvi salgıdan kibişdanı var, 12 manat, 20 köpüyü qoy ortalığa. Deyirəm! Mənim sözüm var. Biz bəynəsiyə, biz bir şeyin dadına baxmadıq, yemədi, heç vaq onun pulunu vermirik, deyirəm! Yoxdur. O da deyibən, deyibən, sən məni tort gözünün qabağında da tıxıcaysan da. Qoy tıxım sonra da. Deyirəm, pulu vergidən sonra tıxarsan. Təbrik eləyirəm, baba. Ay, sağ ol. Mənim şirin balam, köşəmi bir yerdə üfürək, üfürək, üfürək. Təbrik edirəm! Çox sağ olun, çox sağ olun, diqqət sizə görə. Mənim gözəl qızlarım, nəvələrim, ömür gün yollaşım. Diqqətinizə görə çox sağ olun. Deyirəm, ay vidadə, 100 yaşaya, 100 yaşa. Hə, yaşımın üstə bir yaşda gəldi. Qocalıram. Aa, nə qocalmaq? Əlbaba Məmmədovun bir təsnifi var idi, bir gözəl oxuyurdu. Ömür deyir qocalmışam, ürək deyir yaşa. Hələ ömür deyir qocalmışam, ürək deyir yaşa. Hələ çox yaşa, sağlam yaşa, ay vidadı. Sən dünyaya gələn gündü, gələn gündü. Evimizdə toy düyündü, toy düyündü. Papula, bilsəydik ki, qocaldığına görə pis olursan, heç gəlb səni təbrik eləməzdik. Nəzəkən, o nə səs güyüdü aşağıda? Çək.
Çingiz gildi. Kürəkənlərin hamısı gəlib sevinirlər də. Doğum günündə axı. Narahat olma. Sən burada hazırlaşdı şaşağı. Deyə qızım. Qızların, nazlarım, duzlarım. Sənə belə orada hələ part təşkil edəcək. Sən beş düşün aşağı. Gəlin, gəlin. Gəlin, gəlin, gəlin. Gəlin, gəlin, gəlin. Gəl, gəlin, gəl. Az bir düşün. Gəlin, gəlin, gəlin. Ay, nə var? Ömür deyir, qocalmışam, ürək deyir, yaşa hələ. Nəvələr də böyütmək lazımdır. Soyum sənin üçün, yiyəcəksən, balamsan, yiyinə, topuş qız ol, böyük qız ol, anun kimi yox et, ikili taxta. Deyən soyum yiyinə özün üçün, qəşəng, qəşəng, hər səhər yumurta yeməyi lazımdır. Bəs nə, nənə necə yedizdirirdi səni? Gələ, tut, yi, balamsan. Qızın nüş olsun. Nə olur? Deyən görüm. Nəsə, halın, əhvalın özündə deyil. Ufuldama, ufuldama, ufuldama. Nə olub? Sual verirəm də sənə, mısmırlığın yer süpürür, burnunu sallamışsan, nə olub? Soruşmaq hələ dilində var, ə? Yaxşı ki, papa o biyabırçılığı bilmədi, utanmadın yumruq davasına qədər getdi. Əkə belədim, əlimin içindən gəldi. Əkə belədim, yaxşı elədim. Ayıb olsun sənə. Nüş, ayıb olsun. Mənə niyə ayıb olsun? Mən qışqıtırırsan. Səhərin gözü açılmamış. Ayıb olsun sənin yeznələri və. Mən də bab elə deyəcəyəm. Mən o tortu hazırlayanana qədər mənim gözümün nuru getdi. Fantaziyamı işlətdi, mənim beynimin yağı getdi, enerjim getdi, vaxtım getdi. Dedim ki, sizə xeyir verirəm də, tortu almayın. Tortu almayın. Atışın, mən torta hazırlayacağım. Onu da eləmədilər. Haram xoşumuz olsun elə. Alek. Sən o torta xərclədiyin pul maksimum olsun 15 manat. Nə 15 manat? 12 manat xərcləməsən, xərcləməmsən. 20 köpüyün nə oldu? Bu xaranda uçda havaya, biraz onu da gəldi üstünə. Hə, 12 manat 20 köpüyün. Bəli. Amma kriz salığından qalmadın ki dünən. Yenə o səsi deyil. Kristosan Alik, hə, hə, deyirəm. O ses bilirsən, məni qıcıqlandırır, məni cin atına mindirir. Bilərəkdən deyirsən, mən Kristosayım, hə? Kristosan sənin, o bacımın əridir. Bilirsən, hansı? Deyir, nəzəkət ələn, nəzəkət xanım, vidayədə ətəm. Afirist, nəzəkət ələ yaxşı qoyub adını, türkü bıx. Gödənini, tılığını dolduranı orada-burada yir, sülü itlər kimi. Amma səndə də var, ha? Səndə də var. Nə var məndə? İndi deyəcəyim, deyəcəksən. Nə dedim sənə? Dedim, gəl bilərəkdən gecikək. İçəri axırda girək əlimizdə tort. Hamının gözü dikiləcəkdi bizə. Biləcəklər ki, tortu mən pişirmişəm. Mən hazırlamışam. Neyinə dün? Bilərəkdən, hamısından əvvəl getdin. Ailə qardaş, səni tanıya bilmirəm. Bağlayaq bu söhbəti, məncə çox uzandı. Axşamda papağın ad günündə. Barış olarla papanın bu söhbətdən xəbəri olmasın. Heç vaxt. Nə heç vaxt? Heç vaxt. Nə barış olar? Barışıqdan söhbət gedə bilər. Sən məni əsəbləşdirirsən, uşağın yanında da həmişə məni qışqırdırsan. Mən sənə deyirəm, Sabirşah, axır nəfəsim olar, ha. Bax, uzanaram, tirlənərəm, belə bilərəm ki, axır nəfəsimdə, bax, xırıldayıram, ha. Yenə də onlara halallıq vermərəm. Halallıq vermərəm. Özdə barışmaq nədir? Mən onlarla bax belə bir süfrə arxasında ömür billah oturmaram. Sən ki, mənə belə nuş elədün səhər tezdən. Bildin də, acı zəhqum elədün, ha. Gün ərzində mənə bəsdə, bir həftə yemək yeməyəcəm. Sən yi. Sən yi, aç qalmayasan, sən yi. Əlbəttə yiyərəm. Özüm bilərsən. Qız atası. İzə nəşriyyatının nümayəndəsi kimi zəhmət olmasa yeniliklər barədə məlumat verin. Müdadə mən, bildiyiniz kimi yay tapşırıqı vəsaitlərimiz artıq satışdadır. Bu yay tapşırıqı vəsaitlərində 7 fən bir kitabdadır. Şagirdlər artıq 7 kitab almaq əvəzinə bir kitab alaraq bütün fənləri bir kitabda işləyə bilərlər. Əlavə olaraq da onu da qeyd edirəm ki, 1200-dən artıq sual tək kitabda yerləşdirilib və onu da qeyd etmək istəyirəm ki, bu kitabı alan hər bir şagird onlayn sınaq imtihanında 3 bilet əldə edəcək. Uğurlar, çox yaxşı. Dinə bəlkə bilətlə danışarsan, heç mənim keyfim yox deyək. Danış biləcək, əhval uyuyam qalçın. Yox, Çingiz, səhv məlumatdır. Məndə lətfəzat yoxdur. Amma lətfədən də yaxşı təsir olan Berqa Enjoy çayı var.
Tərkibində limon otu, alma qurusu, it burnu olan 100% təbii Berga Enjoy çayı sənin əhvalını 100% dəyişə bilər. Əla. Onda gedim bu çayı. Yerə mən də vidoşa satım da. Birini götür bəsindir, qoy yerinə. Oh, Sabirşah, getmişdim Qafqazın ən böyük mebel şəhərciyi olan bizim evə. Maşını saxlamaq üçün qəşəng yeri. Ürəyin hansı növdə istəsə mebelləri var. Həm də sərfəli daxili kreditlə, tək şəxsiyyət vəsiqəsi ilə də almaq olur. Nə lazım idisə hamısını aldım. Nə yaxşı Alik, mən nə salanda mənə bədxərc deyirsən? Sən başqa şeylər alanda mən elə deyirəm. Sən təki bizim evdən evimiz üçün nəsə al. Qız Atası serialı reklamlardan sonra davam edir. Deyir ad günün, şad günün, mübarəkdir mübarək. Nahinanay, nahinanay. Nahinanay. Ad günün, şad günün. Bunu elə belə tortdakı soru olacaq. Yaxşı, yaxşı, işte içi kişmiş, kişmiş də olmalıdır. Bir də yaxşı, yaxşı. Az girəşmədə, bəs, yaxşı, nahinanay. Nahinanay, nahinanay, nahinanay. Mən bu köynəyə ütüləməmişdim axı, bunu nahaq giyinirsəm. Şalvarım arasından hər dəfə çıxır. Olur, iş. Köyünü bir tanecə uşaqsan. Hə, yaxşı, düzdür, ay balam, rahatdır. Düzdür mü? Hə, rahatdır, deyəmə, deyəmə. Bir görüm sizi səncə. Mən gələ işdə olaydım, iyiydi, tezim. Haradan ara keçdim, hə? Ay, Nazı. İrad günü demiş, axşama heç nə hazırlama. Qızlara, kürəkənlərə dedi, gəlin gedək restoranıyı bu dəfə. Bax! Restorana açıq havada oturarıq. Deyirəm, onda qardaşım səxavətə də deyim, ədalətə də deyim. Düzdür, xafətin arvatından zəhrəm gedir, amma neyini hətta gəlindir də. Onu da götürsün, gəlsin, şənlik olsun, hə? Hə, nə olar, Allah qorusun. Mən də bacım gələ deyim, gəlsinlər ilə şənliyə şənlik qatalıyor orada. Hə, nə olar, amma yox, buna bax, yadından çıxdı, səxavət boyun rayonuna getməlidir axı. Yox, yox, alınmır, alınmır. Sən belə elə, heç, deyirəm ki, heç təşkilatla həqiş də zəhmət çəkib gəlməsin. Təşkilat belə burnunla oturacaq, burnunu sallayacaq. Mənim də qızlarım, kürəkənlərim, Alik də bilirsən, maşallah düşdü, hoy, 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 hoy. Çəkinəcək ondan, ağzına sözlü dülərə bilmirsən. Lazım deyil, lazım deyil. Özümüz ailəri iç oturaq, hə, müdadə? Nə bilim, nə tərisiyiz? Ay, sağ ol, hə, belə. Hə, bax, sevirəm. Qaşı yoku ki, qapısı açıldı. Açar da bir. Nə? Nə? Gün ortaya mümkün yaraq bir şey hazırlayarsan. Hazırlasın, gün ortaya hazır. Axşama bəs. Axşam restorana gedirik də. Tanış deyək. Vidadə, az olub ikimiz toya getmişik. Restorandan ac gəlmişik. O şadlıq evindən ac gəlmişik. Demişik, bu nədir belə? Ola bilər ki, restoranda mədəmiz götürmədi yeməyi. Ac qaldıq. Gəldik nə? Açdıq xala deyini ki, bir qazan kələm dolması. Özlə təzə şabalıddı. Yaxşı, yaxşı. Qəşək turşulurmuş, ay, sağ ol. Hə, deməli, qaşlı yoku, açarı, telefonu götürdüm. Əsas şey... Əsas şey haradadırsa, mən gedim gətirim. Nə haradır bu əsas şeyində hay-hay gedib, vay-vay qalıb. Nətər yana hay-hay gedib, vay-vay qalıb. Bilirsən nə var, Vidadə? Mənə qəbuldur. Hay-hay getsə də, vay-vay qalsa da, nə qalıbsa elə o da bəsdir. Mənə qəbuldur. Həşi, ona baxarıq. Baxarsan? Yaxşı, mən getdim. Eləmi? Gey, uşaqlar hazırlaşdım. Axşam deməli gedirik restorana. Çingizə deyəcəyəm ki, onu qəşəkcə belə içirsin, yəni də normasında. Alika deyəcəm ki, ux, bir İran təranələrini bir oynatsın qaynatasına. Onda Nazı soruşacaq ki, bu əsas şey nədir və haradadır. Bir də dörtə. Necəsən? Deyirəm, adamın yaşı artanda başqalarını saymır, elə? Cengiz, mən keçmişə qayıdıb 5 yaşında olsam da yenə səni saymaram. Sən nə vaxt özünü saydırdın ki? Nədir səhər-səhər, nə istəyirsin? Mən istəyirəm ki, sizə bir yaxşılıq edeyim. Elimizin o vaxtı bəynəsinin bir adəti olub ki, ad günü olan adamlar bəynəsində şirinlik veriblər ki, həyatları gözəl olsun, maraqlı olsun, imkanlı olsun. Deyir, mən bu şansı sizə verirəm ki, bu şansdan istifadə edeyim, mənə şirinlik verin. Cengiz, ayrı vaxt olsaydı, sənin ovcuna 20 qəpik qoyub, getməyinə şərait yaradardım.
Am indi kefim köktü. Heh. Ala bak bu. 100 manatı bir hafta gözüme görünmür. Bir tane müəllim. İndi bu ad gününe göre ben neş eləməliyəm de sənə. Ona göre de avəllimatı özlə bir şey alarsan. Mənim adımla. Hə, mikrop. Mənim pulumdan mənə jest edirsən. Mənim üçün ən böyük mükafat bir həftə səni görməməkdir. Görünmə gözümə bir həftə. Yoluma çıxma. Nə qədər nankör adam deyə. Halalca qazanmış pulumdan verirəm ki, özümə şey al. Mənə deyir ki, mənə jest edir. Çay fasiləsidir. Elə fasilə eləyib qulaqlarınızı da mənə ötürün. Axşam restorana gedirik də bilirsiniz Atozun ad günüdür. Ay da. Nə oldu os? Amma indi deyirlər bunu. Bax mən nə geyinəcəm? Sizə nə var? Nə tapsanız geyinərsiz. Əsas mən nə geyinəcəm? Oy. Keçən həftə sənə paltar aldıq da, neyinizə güdə bir paltar alası deyil, ikilə əlindəkini yaxşıdır. Bir dəfə geyindim də, ikinci dəfə geyinə bilmərəm. Niyə? Atam deyir ki, biz bəy nəsliyik, bir paltarı iki dəfə geyinə bilmərik. Ay, bir paltarı iki dəfə geyinməyən bəy nəslinin nümayəndəsi. Anan elə gündə bir paltar geyinir axı, bəy nəslinin gəliniyəm də. Dur, dur, get dərsləri belə. Amma dərslər qutarır. Ay, bala, qutarım, da ki, təkərləmək ki, qutarmayayım, özlə təkrar bilgin olasını, dur, boşuna dönərim, dur. Axın, bilgi haqqında işlə deməyim. Yox, deyəcək, bəyənəsinin bilgi aşıb daşır. Sən də gəl, bura, gör, nə deyirəm. Gəl. Gör, nə deyirəm. Bacılarımıza da demişəm. Mədişə də, Səbişə də demişəm, gəlsinlər. Gəlsinlər. Nəyə gəlirlər? Qapına baxayım. İndidən ona görə çağırıram ki, təlimatlandırım ki, ad günündə, restoranda ərləriniz özünü yaxşı aparsın. Az elə bir sirkdə təlimçi işləyirəm. Görsən, Ayman, bütün gün deyirsən ki, zəng vur, İlqar gəlsin, İlqar gəlsin. Yaxşı ki, gəlməyib belə. Yoxsa o da girəcəkdi davaya. Ara yerdə də sən mənə danlayacaq. Yəni, zəyin vursaydın, İlqar qaça-qaça gələcəkdi axı. Uça. Baba, görsən, hər şey birinci başlayır, sonra sən mən günahkar çıxardırsın. Ay, qız, ərvin yanında olmamağı, bu elə özü bir mənfi bir şeydir. Yəni, fəxr eləmə ki, burada deyil İlqar. Bir də ki, burada deyil, burada deyil. Onsa belə gəlməkdən, getməkdən halı günü xarabı olmuşdu axı. Amma əlini cibinə salsın, bu gündə. Bax, bu gün onun qaynatasının doğum günüdür. Bu, qaynatasının ad günüdür, uşaq-uşağın yox. Ay, mama, rustaşmış şeydir, o nə bilir qaynata nədir? Mən yadına salaram, sən narahat olma. Az, dur, get, mən istə çay gətir. Dur, get, istə çay gətir. Çingiz nə alacaq, dedə? Çingiz özü hədiyədir. Kimi taxtlar yazdı, kim oxşuyur? Onu bilmirəm, mama, mən sənə oxşamışam. Alo, buradayıq, hara boylanırsan? Baxırdım görüm, Aliklə Səbuhi də gəlmir. Gələn kimimizə dava salırlar axı. Açışqa. Dava nəyə pisdir ki? Bax, o günləri Alik, Balaşqa, nə idi onun adı? Tülkibıx. Dalaşmışdılar. Amma biz getdik evə, telefona baxmadıq. Bunu müzakirə elədik, başımız qarışdı. Birincisi, sizin eviniz var ki, Alik də gəlib orada dava salsın. İkincisi də ki, sən demək istəyirsən ki, dünənki davanı, yəni mənim həyat yoldaşım Alik salmışdı, hə? Bəli, elə məhz Alik salmışdı. Ay qız, bir dılğır torta görə hoqqa verdi, hoqqa çıxardı. O dılğır tort dediyindən alardı da sənin sevimlərin Çingiz. Niyə almamışdı? Çünki Alika arxayın oldu ki, Alik alacaq. Yoxsa Çingiz öz adına uyğun 3 mərtəbə tortalardı. Bəlkə də 5. Yavaş. Alik kimi simiş deyil ki. Canım,
Alikin simic olmaq üçün səbəbi var. Yəni ən azından pulu. Sənin ərin nə ilə simic olsun ki, hə? Nə oldu? Bacışqalar, ayağım ağrıyır. Gedək divanda dalaşaq. Getdi. Gəl qızım, gəl keç. Şam da qalıb qapıda. Sən haçan adam olacaqsan bilinmir hələ. Buna baxayım. İşlərimi hamısını qeydirəm. Deməli, bütün mallar vurulub, hər şey qaydasındadır. Yenə də diqqətli olun. Xeyirli olsun, xeyirli olsun. Maşallah, maşallah, maşallah. Amma bir şey başa düşmədim. Siz burada nə edirsiniz bir daha dətə? Özünü də gücləyə qoymuşsan. Bilmirsən ki, hər gün mən burada işdə olurum. Düzdür, hər gün iş adı ilə evdən çıxırsan. Bunu biz hamımız bilirik, amma bizə heç bir xeyri yoxdur. Ancaq özümü düşünürsən sən. Mikrob, səhər-səhər sənə bir diri yüzlük verib dedim ki, heç olmasa ad günümdə qabağıma çıxıb qanımı qaratma. İndi nə gəlsin burada? Deyim də, niyə gəlirəm mən burada? Mən Jojo ilə danışdım. Jojo dedi ki, mənim adımla qaynatavın ad günü təbrik elə. Mən də səni təbrik edirəm. Dedi, təbrik elə, mən də təbrik elədim. Deməli, belə, sonra dedi ki, papadan alırsan 10.000 euro, gəlirsən Fransaya. Biz burada toy təşkilatçılığı, ad günlərinin təşkilatçılığı işini sənə veririk, götür işlərə. Bu, onların təşkilatçılarına nə gəlib ki? Onlarda problem təşkilatçılıqda deyil, toy eləyənlərin simicliyindədir. Bəli, orada nə var? Onlar başa salan yoxdur. Başa salan lazımdır. Deməli, bunlar bir dənə stol açırlar. Hamı dayanır ayaq üstə. Hələnin də əlində o yalancı tarikalar yoxdur, küləyə buranı da aparan. Allar onu əlinə, plasmas o çəngəllərlə, başı ilə orada 3 dənə buradan, 4 dənə buradan götürürlər, yiyirlər. O qədər simicdirlər ki, çörəyi, belə o zubaçiska yoxsa diş, o üstündə verirlər. Hələ o qırağa. Kişilər ümumiyyətlə bədbəxt olub orada. Niyə? Deməli belə, bu çaxır gətirmirlər. Qarına qədər simic olasan ki, bu boyda bakalın içində bu boyda çaxır təkir ki, iç. Yaxşı, sən indi arvatdan qorxırsan, bunu başa dişdik. Bu kişiləri bir nəzərə almaq lazımdır. Çox olmasa kompot butulkaların içində çaxırı doldur, qoy kişilərin qabağına necə lazımdır yeyib içsinlər. Deyib mən onu təşkil eləmək istəyir. Çingir, az danış. Elə et ki, deməsinlər, Vidadi müəllim kürəkənlə hörməsiz deyilib, dükandan atdı bayra. Bəli. Özün çıx bayra. Özün çıx. Çıx bayra, o bildiklərini saxlı özünə. Fransızlara lazım deyil. Özüm çıxıram bayra. Çıx, çıx, çıx. Vidadi müəllim atmır məni bayra. Özüm çıxıram, mən bayra çıxıram. Deyirəm, bu Alikin hikkəsinə baxı, hikke! Tahirədir də, Tahirə. Nabala gəlirlər, bir də görürsən. Necə yola gedir bu? Necə yola gedir? Az dünən sənin ərvi ağzını skoşlayıb çölə çıxartmasaydım, bütün bu haykuyu idadə biləcəkdir. Pah! Küsüb mənim üçün, barışmır. Cəhənnəmə barışır. Ay, kuma, küsüb barışmır nədir? Hələ bir sən nə deyir, Ali? Deyir, mən onlarla heç vaxt bundan sonra bir süfrəyə belə oturmayacaq. Bizə deyil, mənə deyil. Yox, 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 mama, sənə yox, kürəkənlər. Alikə bilmək olmaz. Alikdir də. Gəlirdə sabah, gəldi yenə oturdu, güldü, danışdı, hər şey yadından çıxdı. Mama Çingiz, heç vaxt öz bəy qüruruna sığışdırıb gəlib onlarla bir süfrədə oturmaz. Çingizi deyir bu. Çingiz ha, necə qururludur, necə qururludur. Çox. Təbii ki, sən bizdə olmursan da, deməli, bu səhər tezdən durur ki, papa işə gidəndə səhər yemək yiyir axı. Gözdür ki, papa çıxan kimi oturur süfrəyə, artıq nə varsa hamısı yiyir, yazdır. Bəziləri kimi kolyanı artıq ortuğun yemir ki, qoyun atasının ostatqası yoxdur. Heç bir kolyanı artıq yiyir. İlqarın öz evi var, oturub evdə öz yeməyini yiyir. Sənlərin kimi olmadığınızı artıq yiyir. Görmədik, görmədik. Bir gələr, bir özün görərdik, bir qürurun zadını görərdik. Oturasın, öz yeməyini yiyəsiniz. Tək sonra gəlir. Mama qurban yaxşı. Mama qurban yaxşı! Az hissə-hissə, not-not, doğudan başladım, sidə qutardı. Buy, yaxşı ha, yaxşı, öpürəm çiçili, miçili, kuçili. Az siz yaxşılıq başa düşmürsünüz, buy. Tut!
Bu da var imiş burada. Evimizin yarı yaraşığı, son beşiği. Az bir sen de ailenin məşverətinə, sözünə, söhbətinə qarış da. Bəsdirin day, kızlarım. Gedin, ərlərinizə deyin barışsınlar. Özgə deyirlər, doğmadılar bir-birlərinə. Yapışkan, canım ilə. İndi nəymiş buradan durub Moskvaya getməlidir ki, ərinə desin ki, gəl barışaq. Təhmiş. Hay can. Bunlar körpə idi, sənin yadında qalar. Deyəsə, mən bunu axı, bu Bakının ən bahalı klinikasında doğdum axı, hə? Az bəlkə bu quş beyin kimdənsə səhv düşüb balnicada. Az bu kim olmuşam. Klinika ilə deyil ki, mama. Evdə doğulmuşam, nə olub mənə? Yaxşı. Durun, gedin. Durun, gedin. Ərlərinizə deyin. Barışsınlar da, bəs boynum tutdu. Az bir daha masaj elə, sonra get. Qılıncımı tut. Oğlum kəsmir, Çingiz, barışar amma. Az bit, oynan, tanıyım. Qılınc tut. Alik. Can. Bizim televizorda təzə funksiyalar yoxdur. Mən elə sənə Salitonun yeni kampaniyasını demək istəyirdim. Samsung televizorlarda dəyişdirmə kampaniyası başlayıb. İstənilən marka köhnə televizoru gətirirsən, seçilmiş Samsung televizorlarını yalnız NAT satışda böyük endirimli qiymətlərlə əldə edirsən. Alik, elə bil ki, bu endirim kampaniyasını sən irəli sürmüsən, özünə sərf eləyən kimi. Saliton hamıya sərf edən kampaniya eləyir. Neynirsən? Bacişka, sən dünya görmüş adamsan, hə? Sən ki, mən bunu necə qızardım ki, balaşqan xoşuna gəlsin? Ay, Mədiş, fərq eləmir. Necə qızardırsansa qızar, əsas odur ki, 100% qarğıdalı yağından əldə olunmuş kərə ləzzətli möcüzə yağı ilə qızard. Çünki möcüzə yağı mədədə köp yaratmır, qıcqırma vermir. Mən bunların hamısını mama eləyəndə görmüşəm. Başlayı, Bacişka. Mən de elə bildim ki, sən dünya görmüş adamsan. Anacım, can nazı. Sol əlimin içi qaşınır, deyir, belə olanda pul gedir. Xeyr, belə olanda dərin gedəcək. 100 dəfə sənə demişəm ki, əlimin altında aura kağız dəsmalları var. Hə, oyla qurulamaq lazımdır ki, sonra dərində qaşıntı əmələ gəlməsin. Aura kağız dəsmalları vidadır, həm qiyinikdir, həm yumuşaqdır, həm də bax bu cür dəri problemləri üçündür. Hə, yaxşı oldu, daha əlim qaşınmayacaq. Onda bir dənə yüzlük gəlsin nazı üçün. Qoy əlimi avra dəsmalı ilə silim sonra. Qız atası serialı reklamlardan sonra davam edir. Happy birthday to you, happy birthday to you. Bu nədir, Çingi? Əməm şəkilmi nə yapışmışsın? Yəqədə, gəlsən bəlkə, Vitadi məhəm. Əvvəl bir qulaq az, sonra əsəbləşərsən də. Pisliyə eləmişəm ki, sənə ad günün deyilmi, Vitadi məhəm? Mən də o münasibətlə bu kütün üstündə sənə şəkilimi vurmuşam ki, burada alış-veriş eləyən, Kim olursa olsun, çıxanda xırda zdaçı qalanda qəpiklər götürüb atsın onun içinə, sənə ad günümə pul yığıram, elə ilk birincisində bəynəsin nümayəndəsi Çingiz 5 qəpik atır sizin şərəfinizə. Onu qutu düşün. Mən bir yabır eləmə, öz çəkmini yapışdır, yer buradan. Bir dəqiqə, xaiş eləyə, biz bəynəsiyə bizim belə şəkil yapışdırmaq ehtiyacımız yoxdur, bizə yaraşma, sizsə rəyyətsin, içim o. Həm də mən bilməyəm sən mənə niyə bura çağırmışsın. Sanki öz-üzün gəlməyəcək, mən cəmaatdan pul yığım ad günü, elə də öl. Həyə, orada yad adam olmayacaq, hamısı özümüzünkülərdir. Bəli. Sənə də yiyənə görə hörmət qoyub, sahib dəvət eləmişəm. Yoxsa heç çağırmazdım, yığışdır bu burada. Bir dəqiqə, bu yiyənə deyəndə mənim bir atalar sözü yadıma düşdü, o necə idi? Ay, sağ ol. Həmin atalar sözünün orijinalı məndən eşitməmiş, özün çıx ki. Yoxsa deyəcək, çıx bayraq. Ay, sağ ol, Bəli, bəli, xanım. Əlbəttə ki, indirimlər də var. Buna baxı. Toyun axırında gül tutmaq üçün hay-həşirə düşən qızlar kimi görünəcək, canfəşanlıq eləyək gəlir. Ay, bax, siz nə deyiləm, xanım, üzr istəyirəm. Bəli, bəli, əlaqə saxlaya bilərsiniz. Oldu, oldu, hələliyə, sağ olun, sağ olun. Mənim canım, mənim gözəlim. Birinci odur, odur birinci. Necəsən, nə var, nə? Pis! Niyə pis? Elə, bilirsən niyə üçün? Ürəyimə damam başıma gəlir. Əgər sən mənim hal-əhvalımı soruşursansa, əgər durub bura gəlmirsənsə, demək ki, mənə işin düşüb, deyəcəklərim var.
Gel bura, balamsan, gel bura, gel bura. Sana işim düşmüyor Balık. Prosto geldim sana diyeyim ki, mama deyir ki, Alika denen barışsın Səbuhi ilə də, Çingiz ilə də. Qanqaraçılıq istəmirəm, deyir. Axşam da papağın adı gününə restorana yığışırıq, çarşallar yenə dalaşarlar, gözümə görünməsinlər. Bak, yenə məni danışdırırsan ya burada ya, oradan-buradan baxırlar ağzının içinə. Adama deyən gələk ki, bu ona nə gəlib? Onun nə vecinə, kim-kimdən küsürüdü, kim-kimdən incik düşüb. Abi, bu kişilər arasında baş verən hadisədir, biz özümüz bilərik. Özə bilirsən ki, mən tərsəm. Başa düşdün də, məni yola gətirilmək çətindir. Hərə öz işi ilə məşğul olsun. Məni qızışdırma ki ilə, danışdırma ki ilə məni. Deməli, barışmıyor. Yox. Yox, şunda gidib mamaya deyərim. Nə deyəcəksən? Sən dediklər mi? Çəçək. Deyəmə bən sənə, şeytan. Qulaq asla deyəndə də nöqtə bə nöqtə demə də. Biraz vəziyyəti yumuşat. Eşidirsə, nə deyirəm sənə? Nə bə tutuşub yenə deyəsən oradan bir şey. Bir dəqiq deyən bir dəqiq, neysə başa sala bilmir. Gəlirəm indi. Sən getmə, gözlə məni, gəlirəm indi. Bəli, buyurun xanım. Qızıq, o kubikləri yığmısan da ora, hə? Balaşka, Balaşka, başa gözlə, bayaqdan sənə axtarım. Nə olub Balaşka? Balaşka, Alik səndən küsüb, deyib ki, olan yerə mən gəlməyəcəm. Niyə Balaşka, demədi, niyə küsübdü? Axı, Aliklə mənim aramda elə bir şey olmuyor, baxı, Balaşka. Yürü, bilə biraz dolaşmışıq. Yox, ya dolaşmağa görə küsməz. Bu sənə görə küsüb. Balaşka, mızıq deyir ki, Alik mənimlə küsübsə, deməli, orada nəyisə var, 100%. O, restoranda mənim yanında oturmaq istəyir. Balaşka, onda sən də Alikdən küs, qoy elə bilsin ki, sən də nəsə bilirsən. Düz deyir, hə, mızıq? Balaşka, sən bilirsən də, halaldı sana. Bilirsən. Bunların qiymətlərini gələyə Alik qoysun axı. Məndən başqa adam yoxdur burada. Alek! Mən səni göstəmirəm bayaqda. Keçmə tutdum, belə adam çağırarlar. Heç nə, onda daha mən gedim. Gedim mamaya deyim ki, Alek barışmaq istəmir də, istəmir. Zorla deyil ki. Külbaşıva Alek, inanırsan, oturub özüm-özümü müzakirə eləyəndə, deyirəm, mənim arvat sarıdan bəxtim gətirmədi. Yarım adım, yarım adım. Xaxın, o bivik. Yaratmaz ərlərini arvatları elə qaldırıb qoyurlar şahdağının başına. Elə müdafiə eləyirlər ki, bütün vəkillər yığılsa, o əri elə müdafiə eləyə bilməzlər. Amma mən, de, qalmışam ortalıqda. Alik, bax, mən sənin üçün neyinə məliyəm? Deməni. Tortun pulunu da aldım dünən anamdan. Aldın? Hə, aldın. Sən qarnımın sancısı nə deyindir? Mənim qarnımın sancısı tort deyir ki, məni yandıran başqa məsələdir. Hələ indiyə qədər mənə Nastikadan başqa heç kəs əl qaldırmayıb, onu biləsən. Keçirəm Nastika üçün, amma məni yandıran bax o üçüdür, üçü. Onlar gəlib, yamalıdır, baba, ayağımın yanında, baxmalıdırlar gözümün içinə, məndən üzr istəməliydilər. Alek, istəyirsən bu qədər şişirtmə. İlqar yazıq orada olmayıb ki, İlqarda qatırsan növsə. Adəmə, heç mən İlqarın üzünü görmüşəm. Heç bundan sonra belə bir qərinəli ömür də görməsəm, heç mənim vecimə deyil. Mən vidadicimdən danışıram, hə? Vidadicimin ad günü olmasaydı, bax, bütün bu müsibətlər mənim başıma gəlməyəcəkdi. Yəni, Alik, sən o sevdaya düşmüsən ki, mənim papam vidadi gəlib səndən üzr istəsin? Hə, Alik? Sən nə danışdığımı heç bilirsən? Deməyəcəyi, mən deyəcəyəm. Mən bilirəm nə demək lazımdır. Nə? Deyə, baba, dil məndə, dodaq məndə, düşünən beyin məndə. Deyəcək, deyəcəyəm. Nə deyəcəksən? Neyvə gərəkdi? Gərək onu mən üzünü görüm ki, deyim də. Buyur. Keç də. Keç. Nə üçün? Keç, keç. Mən keçim, hə? Öndən sən keç, hə? Gəl, daha bir oğlum, gəl, gəl. Bir də baxarsan nə deyəcəyəm, gəl. Şəriyyatlarla. İkisi də mənim deyil bunlar. Hər ikisində içəyib yoxdur. Yaxın çəkdə bunu belə, əyri qoysadam çatmır. Çingiz. Deyirəm, bəlkə zəng eləyəsən Alika. İndi nə olub-olub da, böyülük səndə qalsın. Sən böyük kürəkənsən axı. Heyf! Heyf səndən, təhmiş, heyf! Heç səndən gözləməzdim, sən bəynəsinin gəlinəsən. Bu cür şeyləri səndən gözləməzdim. Deyəsən, bu Vidoşgil tərəfdə böyüyün üzünə söz demək dəm halal, beləmi? İndi mən ona zəng eləməliyəm. Niyə? Çingiz, güya zəng eləsən nə olacaq? Zəhərin töküləcək. Deyim nə olacaq? Deyim, deyibən
açıklama vereyim. Sen öz gururuma sıkıştırırsan ki senin beynesine olan erin kakoy da kara camağının ayağına geçsin zenginesin. Hatta sen görsen belə ki birden Çinada çarşıb telefonu götürüp zenginemeyi istiyor. Sen demelisin ki kurbanlarım sana Çinada beynesin seni. Kakoy da reyyete kara camağının ayağına gidip ona zenginemeyi lazım değil. Başa düştün. Az kürəyindən vur çeçədi. Təhmiş. Az, sen anam. Ne oldu? Barışdılar Aliklə. Ne deyir? Nəzakət xanım. Can. Bilirsiniz ki, mənim həmişə sizə hörmətim çox böyük olub. Hmm. Siz çox ağıllı bir kadınsınız. Hmm. Dünya görmüş bir kadınsınız. Siz kadınsınız, anasınız. Hadi yaşı da boyu, kaynanayam nakaniyesinde de görək. Hem de kaynanasınız, bəli. Mən sizə onu demək istəyirəm ki, mən qətiyyən Aliklə barışmayacağım. Buyur. Bəli, barışmayacağım. Qətiyyən. Çünki Alik mənim şəxsiyyətimi, mənim ləyaqətimi təhqir edib. Ona görə də bunun üçün o mənə 10 min euro təzminat ödəməlidir. Onun mənə verəcəyi pulu yoxdursa, mən ona heç vaxt barışmayacağım. Hələ mən burada bəynəsi adını qırağa çəkmişəm, yalnızca quru canıma dəyən o xəsarətə görə ondan pul istəyirəm. Bir qurtum iç ondan. Bir qurtum içim. Bir qurtum iç. İçim. Deyi ben, iç. Ha, iç görüm. Koy yerine. Koydum. Mırçıldama. Özüne geldin. Geldim. Necə dedin? Yaxşı eşitmedin. Bir quru nə? Bir quru canıma dəymiş zərəri ödəməsini təzminatla istəyirəm mən. Nə olar? Əlbəttə, nə olar? Nədir ki, böyük şeydir. Gözlə dedim sənə. Gözlə, görüm sən nə istəyirsən. Ölüm dirim məsələsi, mamliyə, bizə qulaq as sonra. Çingiz, bax, mama səni çırpmasa, ürəyi soyumayacaq. Yoxsa axşam getmeyeceksin restorana, işitdin mamanı? İşitdin mamdın? Yox, elə belə qaçıram, ey nəzakət xanım. Qaçıram ki, acıyım, restoranda çox yiyim. Bitti. Siz niyə gəlmişsiniz? Siz niyə gəlmişsiniz? Mamliyə, tez elə restoranın yerindən, biz gedin. Bax, bu vaxtı. Restorana gittin, günün gün orta çağı oturdun. Sonra bu vaxt, of, bu vaxt restorana gidirler. Hamımız dedik ki, akşam yığışırı qaliyyəlikçi gidin. Ne məsələdir? Mamulya, ha, biz tez gitmək istəyirik ki, niye? Bu Alik mən olan yere gəlmiş. Mən də bu Alik olan yere getmirəm. Ona görə biz gedək əvvəlcədən orada oturaq ki, Alik gələndə belə boylarında görəcək biz oradayıq, restorana girməyəcək. Görsən Mamulya, ağıl işlətməsəydi, məcbur qalıb Aliklə barışmalıydı. Ey oturun da. Ağıl işlətməsəydiniz. Ağıl var ki, az bir şey ki burada yoxdur, onu nə işləyəcək? Gərək nəsə olsun ki işlətsin. Pa, ər-arvadan ikiniz də yaxşı tapılmısınız. Mamulya, niyə elə deyirsən? Lazım olsa bizə xəbər elə. Gələsən də başı var, ağıl qoya, çıxaq gedək. Mənə. Mənə ağıl. Siz mənə... Maman quzu balası, ağıllı balası, keç. Sən ağlın ilə buradadır, keç. Sən keç. Mən keçməyəm. Sən bura gör. Sən kimi ağıl qorsun, hə? Mabulya, bir dəqiqə. Sən kimi ağıl qorsun? Sən kimi ağıl qorsun? Bıra gəl, Mabulya. Bıra gəl. Can! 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 Canım bir bəla, canıva can, canın cənnətə. Nə olub, yenə bir şey? Bax, mənə görüm, üzün gülür. Bırax əlimi. Nasıl görmüyor, hələ kimsə olan? Müqeyt ol, yenə. Mama qurban. Aycan. Nə gözəl koftan var. Çox sağ ol, gözəl günün olsun. Axşam ad gününə gedirik, eləmi? Çiçəklə, çiçəkli. Barışmışsınız, hə? Barışacaqsan, hə? Nasıqa, deyirsən də mən... Yoxam. Yaxşı, elə demə, mama. Mama narahat olur da sənə görə. Mama narahat olur ki, yer də sənə ağzımızı çizək. Gəl, keç ayağımın arasından yer qəhətdir. Ağzımıza girir. İstəmə. Yoxam, ölənə kim? Nə baxırsan? Niyə? Yox. Öldü var, döndü yoxdur. Çingiz gör nə deyir, öldü var, döndü yoxdur deyir. Üzür istəyirəm. Hə, dön. İstəmə. Nəzakət xanım, siz dünya görmüş bir qadınsınız. Mən istəyirəm bir...
məsələn aydınlıq gətir məsələyə. Deməli belə, bu, bu. Mən əşya deyiləm, bildiyim bu. Mənim şəxsiyyətimi təhqir eləyib, ona görə də 10 min pul verəcək özə euro ilə, ondan sonra barışacaq. Deyibən... Ne oldu? Ne oldu? Ne oldu? Ne oldu? Eşittin ne dedi? 10 min dirhem təzminat ödəməliyəm. Qulağımın pərdəsi yandı. Kim buna? Yerə soxum səni elə. Kim buna tap gətirər? Yerə soxum elə. Şükürün yolsun elə sənin elə. Hadi yaxşı. Sağ olmamış. Hadi yaxşı. Hadi yaxşı da yaxşı. Mamulya, bu Alik mənlə barışmasa, mən də Çinaylə danışmayacağım. Bunlar niyə sənin yanında bir-birini qırır? Cəmaat eşidir. Bəli. Bəli. Yanımda. Bəli. Deyirsən, vedişin yanında. Qalın günə sənə görə deyək. Bilirsən, niyə qırışmırıq? Deyirlər ki, axşam restoranda qaynatamızın yanında kim oturacaq? Bax, deyir ki, Alik, mən. Mən oturacam onun yanında, görürsən, çox sağ olun, baxdın mənə. Çina deyir ki, yox, mən böyük kürə gələ, bəh, nəsliyəm. Mən deyir, özüm oturmalıyam. Bu canı yanmış da deyir ki, yox, Papulyan. Deyir ki, Papulyan yanında özüm oturacam. Hətta İlqar Moskvadan zəng edib deyib ki, kaş burada olardım, elə özüm idarə edərdim. Ad gününüz adı, ayma belə şey. Ayma, bir dəqiqə sən olar, sözüm var, Hacib. Yaxşı söz demərsən mənə. Yox, ayma, yaxşı sözdür. Onları yandı demədim ki, sürpriz pozulmaz. Ayma, İlqar papa üçün padarka göndərib qapının ağzında da gəl çıxaq gözləyək. Nə danışırsın? Az bir də nağır olar, gücümüz çatmaz. Ayma, ikiniz görürsün. Gəl, gəl. Ay, vidadi. Ad gündə nə olur? Sürpriz! İndi gedək biz. Gəlin. Lazım deyil. Biz özümüz gedərik. Keç. Keç görürüm. Keç görürüm. Maşın. Salam, ələyküm. Mən İlqarın dostuyum. Mənə İlqar göndərdi. Hə, eləmi? Dedi, bu günləri sizdə xeyirli bir gündür, xoş gündür. Vidadi nazikindir. Nə göndəribdi, hədiyə göndəribdi? Gözləyin, hədiyənizi gətirin. Eləmi? Gözləyin. Ay, görürsün, nə göndərib? Bilmirəm ki. Bagajdan çıxardacaq. Halal deyə İlqara, Moskvadan. Görsən yenə İlqar. Halal deyə, mən bilirim. Kürəkənlərin qırır, bir-birin. Buyurun. Böyük oğlan olsun, atalı analı böyüsün. Kim? Vidadi bala. Az o nə qədər da böyüyəcək heç nə. Hə, çox sağ ol bala. Buyurun. Qəşək hədiyədir. Az, elə Moskovski südü də bir butulkaya üstünə də əmzik keçirib qoyardı da. Sənin o İlqarın nəzakət sabah cavabını verəcək. Nəzakət onu bu kaləskaya qoyub. Bir dənə də belə vurmasa, bir dənə də belə az, vurmasa məndən pis adam yoxdur. Keç içəri, keç, keç, keç. Nə oldu, nə zəkir? Heç nə, heç nə. Bilirsən nə olub, nə baş verib? Deməli, mən sənə dedim, ara getmək lazımdır. İkicə kəlmə bir dənə söz deyim. Qulaqlar var, yaxşı-yaxşı işit, gedirsən evə. Bacılarıma deyirsən ki, hamısı giyinsin, keçinsin əhqablarını da. Hamısı elə sən də əhqablarını giyinirsən, gedirsiniz. Gedirsiniz, yoldan da səbəşi götürəcəksiniz. Yaxşı, get, başa düşdün, demək, başa. Əzəkət, sürprizə görə çox sağ ol. Ay, vidadi, sürpriz alınmadı, bilirsən. Yox, alındı, mən də çox bəyəndim. Deyir, kürəkənlərin dünən dalaşıb, bugün restoranda bir yerdə oturmaq istəmirlər. Kim deyib onu? Mən dedim, Mamulya. Deyibdi, amma ilbi yox. Heç narahat olma, sən kefimi bozma. Bugün sənin ad günündə nazində onları barışdıracaq. Bacı lazım deyil, dəyəm. Barışdırma, qoy küsürü qalsınlar. Onsuz da bunlar adam içində özlərini apara bilmirlər. Mən istəmirdim, bunlar ora gedib, orada oyun çıxarsınlar. Elə... Qızlarımızı götürüb gedərik, düzəməli də istirahat edərik. Abala, Təhminə, Mədinə, Nərmiş. Gəlin, gəlin. Gəlin, getdik, bala, gəlin, getdik. Gəlin, gəlin, gəlin. Unutma, ha, yolda səbşini götürərsiniz. Mənim də belə işim var, elə özüm axşam gələcəyəm. Heç narahat olma ki, mən. Tez gəlin, tez gəlin. Yeri, bacılar da qaldı. Hə, gəl, gəl. Gəl, abala, gəlin. Azdı, gəl, dedi, ək, bə, ək, orada giyinərsən. Tez gəl, keç, keçin. Qapını da bağla. Ay, sağ ol.
Hə, deyirəm ki... Can. Xanım, can. Siz bir ağıllı kadın kimi bəli. Mənə məsləhət verin. Aha. Bizim məsləhət yerimiz sizsiniz. Tez elə. Bu Vidoş deyir ki, kürəkənlər gəlməsin. Bəlkə mən bu tədbirə kürəkən kimi yox bir təşkilatçı kimi... O təşkilat həqiqə etsin. Onlar deyimlə. Mən özüm bir təşkilatçı kimi gəlim o tədbirə. Ay, yox, yox. Deyirəm qaynana, kürəkənlər arasında bir mini iclas olsun. Aa. Bir məşq eləyək. Ki restoranda nə eləyəcəyik? Kim hansı rəqsi oynayacaq? Kim belə çıqıdı çıqıdı lakıdı çıqıdı sənin havabı diçaldıracaq? Lakıda çıqıdı çıqıdı. Qəşək yemək plov üstündə də qırq ol. Barışmışıq, barışmışıq nəzakət indi sənin elə o qırqovu kimi qolumu qanadımı qırıb yanıma qoyanda onu da biləcəksin. Kimin indi halı qalsa, qoşular qaynanasına gedər deyirac deyilir. Mamuca, deyirəm, bəlkə mən də bunlardan geri qalmayım, elə gedim, mən də orada otururum. Oturasınız. Yerim boş qalmasın. Boş qalmayacaq. Səndən başlayacaq. Sən, bura gəl. Heyva gülü sən bu zibili. Səni heyva gülü ağacının altında bastıracaq. Qıtqılı onu yəni. Qıtqılı da lazım, deyil, bura gəl. Özün gəl. Laska. Gəl bura. Sən, da hop stop gedeyim. Hop stop, indi. Mən fırlanacağım, başıma fırlanacağım. Başımın əridir. O deyir, nəzakət xanım, nəzakət xanım, bir dərdə ətəm. Atırız, yaxşı qoy belə adını nəzakət, tülkü bıx. Yaxşı qoy belə adını. Naska məni sakitləşdirənə qədər iki taşın arasın. Alik özünü görsən, Çingizi necə papaçəlik. Böyük oğlan olsun, atalı analı böyüsün. Kim? Vidadi bala. Vidanın atası olsun üçün. Alik deyir ki, mən oturacam. Çingiz, bax, bax, görürsən. Çingiz deyir ki, mən oturacam. Zəbuş da deyir ki, gedib öpmək işini, tərin suyunu. Mən oturacam. Bu da bunun da onun səhbətidir. Elə mübahisə gedir. Sevil. Ayma. Vacib sözüm var, gidəyək. Sürprizli deyə onların yanında demək. Çingiz babacım, badarka göndərim çöldən. Çingiz. Çingiz. Bir yana gidəm oradan. Laska. Gəl. Sən, da hop stop gedeyim. Hop stop, hop stop. Gəl, mən fırlanacağım. Başıma fırlanacağım. Gəl, gəl, yapışma. Dur. Yapışma. Gəl, gəl, gəl. Officeite Mağazalar Şəbəkəsi. Saliton Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı bitti.